İndi çəkəcəyim addan sonra bu gecənin ən gürültülü alqışları gəlməlidir. Çünki mən Əflatun Pirizadə deyəcəm. Əziz masallı əhli, masallı cəmaatı, xoş gəlmişsiniz hamımız. Hamımıza təşəkkürümü bildirirəm. Bələ xüsusda ki, mən burada tələbə yoldaşlarım dəvətimi qəbul edib gəliblər. Hamıza minnətdarım. Çox sağ olun. Mən ümidvaram ki, böyük zövq aldıq. İnşallah bundan sonra da deyən davam edəcək. Təbii ki, bizim axsaqqalımıza icazə versə, dadaş icazə versə, inşallah davam edəcək. Çatabilməz, ay, dadbilməz, ay, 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 ay,
bu gözlüm dönüb heç bu yana baxmaz. Niyə düşmüşəm gözündən? Nə tapar bəhanə baxmaz? Ona dəldim azdığı eylər, yenə saymam azdığı eylər. Boyu bahuzar içində məni bir tavanə baxmaz.
Thank you.